Bizə nisbətən bəzi dövlətlərdə turistlərə böyük hörmətlər var. Nə mənada? Bizdə düzdür. Cəmaat çox istiqanlıdır, çox qonağa hörmətimiz var. Ancaq, lakin. Turizm Azərbaycanda nol səviyyədədir. Turizm xidməti sıfır səviyyədə. Otellər bərbad vəziyyətdədir. İnanın Allah ki, bu ürək ağrısı bir şeydir ki, Azərbaycanda belə böyük problemlər var. Və Turizm Nazirliyi buna baxmaq istəmir. Problem də ondadır. Bilirlər problemlər, amma eləmirlər. Ondan əlavə, xaricdə konkret qiymətlər var. Bizdə isə qiymətlər elə deyir. Bizdə qiymətlər oynayır. Kimin xətri necə istədi, elə də qiymətlər qoyur. Bilən də eləyir, bilməyən də eləyir. Bilən də bu işdədir, bilməyən də bu işdədir. Otelləri götürək. Otellərin niyə səviyyəsi sıfır vəziyyətdədir? Onsa konkret, bəlkə də Turizm Nazirliyindən o belə lazım olan insan əgər baxacaqsa, sözümü ona çatdırmaq istəyirəm ki, kiminsə pulu varsa, o otel açıb işlətmək onluq deyil. Oteli elə bir adam atıb işlətməli ki, bu sırf o işdən başı çıxsın. Pula görə yox, rüzbə nəsə qazanım, gəlirim olsun, tez qonağa alladım. Sən bir dəfə qonağa alladırsın, iki dəfə qonağa alladırsın. Ondan əlavə, başqalarına da deyəcək ki, gedmə ginə, alladırlar. Taksilərimizi götürək. Aeroportda. Aeroportdan mərkəzə maksimum qiymət 20 manat. Belə də insafla deyirdi, indi o da qazanmaq istəyir. Açıq bazardır da. 50 manata, 70 manata, 100 manata, 120 manata. Ha, bu biabırçılıqdır axı. Biabırçılıqdır. Bu, hər adam bunu, nə tərdiyim sizə, hər qonaq bunu gedib danışanda, xaricdə, öz dövlətində, bu biabırçılıqdır. Bizim üçün minusdır. Düz deyə, dövlət başçılarımız başlayırlar. Eləmək, ay bizdə turizm belə, turizm belə. Nə olar bir dəfə bizim tarixi abidələrdən biri olan Mərdəkan qalası, Ramanı qalasına pul ayırsınlar. Axı o bizim tarixi abidəmizdir. O bizə gəlib çıxıb, biz də bundan sonra gerək ötürək gələcəyə. Nəyə görə biz onun pis gündə? Mən ora turist aparandı, mən ora turistləri görsədəndə xəcalət çəkir. İnan Allah, adamı xəcalət çəkir. Özü turistlərin çoxusu da deyir ki, sizin belə varlı dövlət sözsüzün prezidentimiz hər yerdə deyir ki, belə pul, ora pul xərcləyirəm, bura pul xərcləyirəm. Amma ki, bir dənə bu cür tarixi abidəni restavrasiya eləmirsiniz. Məcbur olur yalandan deməyə ki, plandadır. Restavrasiya da eləyəndə çox bərbad vəziyyətdə eləyirlər. Şirvanşahları götürək. Qız qalasını yox. Mən qız qalasını deyim ki, kim eləyibsə halal o insana. Çox gözəl eləyib, yedinli Azərbaycanda yedinli restavrasiyada qız qalasıdır ki, çox gözəl restavrasiya olunur. Mən onu Lübaradan spor edəyərim. Oranı işləyənlər deyəsən, Alman firması idi, ya şvedləri idi, ya almanlar idi. Çox gözəl eləyiblər. Adamın Allahı var, yaxşı idi. Amma qız Şirvanşahlar sarayını bərbad vəziyyətdə idi. O da, onun da ən böyük günahkarı Hacıbalı Abıtalıdır. Çünki Lagunda ilə Səliyandan gələn ustaları bıraxanda ora, elə olacaqdır. Orada profesional işləmir. Orada dürənlərin mala vuran adamı götürüb qoyuyor, nə var, ucuz olsun, restavrasiya edir. Adı restavrasiya edir. Orada hamısı təzədən tikilmədi. Söküb təzədən tiksəydi, ondan yaxşı edir. 12-ci, 15-ci əsrdən orada əsər alamət yox. Ondan əlavə, Ateşgah məbədi. Suraxanlıdır. Ha vaxt gedirsən, kelyaların yarısı bağlıdır. Siz bir dənə ora girin, baxın. Bu faktdır. Kelyaların yarısı bağlıdır. Qonaqlara deyirsən ki, burada 25-26 kelya var. Onun heç 10-unu gezdirə bilmirsən. Ay, bu muzeydirsə, bunu normal eləyin. Açın, qoyun, cəmaat var. Və yaxud Heydər Əliyev mərkəzinin qiyməti çox baxadır. Həddən ziyadə baxadır. Biletin qiyməti baxadır.
təmiz danışaq, düzdür. Bina gözəldir, yaxşıdır. Çox turist istəyir girsin, amma ki qiymət baxa. Qız qalası, Şirvanşahları mən demirəm. Orada bəlkə də qiyməti qaldırsalar mən heç söz deməm. Çünki onlar həqiqətən tarixi abidələrdir, gözəl yerdir. Olmalıdır ora, pul yatırılmalıdır. İçəri şəhərdə özü özünü maliyyələşdirir ona görə. Amma Heydər Əliyev mərkəzində biletin biri 25 manat olanda turist deyir ki, onu gedib başqa yerə xərcləyirlər. Biz də onu məcbur edib sala bilmirik içəri. Bilirsiniz, bu da problemlərdən biridir. Ona görə Azərbaycan xaricdə isə belə deyil. Xaricdə isə konkret qiymətlər var. Konkret qiymətlər var. Orada çünki onlar öz mədəniyyətlərinə, öz tarixi abidələrinə böyük hörmət qoyurlar. Bizimkilər kimi deyil. Yenə deyirəm, Mərdəkan qalasının siz gedib çəksiz, o pelikanları qalxmağa ki, o yuxarı qalxıb qalanın içindən görsənmi, adam xəcalət çəkir. Oranın baxıcısı olmasa, vidadı kişi, Allah onun canını sağ desin, yaşlı adamdır, o bu yaşında, 70 yaşında, orada elə əziyyət çəkir, oranı saxlayıb, onun gücünü o qala saxlanır. Bəlkə də o olmasa, onu sökərlər. Çox pis vəziyyətdir. O, bizim ürəyimiz ağrıdır, siz düzdür, biz bu işdə işləyirik, pul qazanırıq, amma bu axı bizimdir. Bizim dövlətindir. Elə şeylər var ki, adam televizorda boş-boş kanallarda çıxırlar, danışırlar, ay biz belə, ay biz elə. Amma ortaya baxanda, faktı görəndə nol. Heç bir şey yoxdur. Sıfır səviyyədə. Bir dənə, bir fərri başdı Turizm Nazirliyinin işçisi gəlsin, o qədər minus görsədim ona ki, həddən ziyadə. Xaricdə belə şeylər yoxdur. İnanın Allah, xaricdə adama ləzzət edir. Türkiyənin özündə bir şey də var. Bax, bu yaxında Tatarstandan qonaqlar bir dənə sual verdi, adam xəcalət çəkdi ona cavab verməyə. Deyir ki, müsəlman dövlətisiniz. Biz Bakıda azan səsi eşitmədik. Düz deyirlər. Hansısa deputatın keyfi gəlib azanın xodunu alıb. Bu günah deyir. Belə şey olmaz. Kimsə baxırsa vəzifəli şəxslərdən, yaxşı olardı ki, bunun qabağını alsınlar. Cəmaat yardırçılıqdır, inan Allah. Nə qədər qonaq gələndə, problemsiz ölkəyə daxil olanda, əlbəttə ki, ona da sərf edir ki, sabah gedəndə də öz təəssüratlarını danışır. Amma yaxşı olardı ki, bəzi qiymətləri şəhərdə salsaydılar. Ən əsas da içəri şəhərdəki restoranların qiymətlərini salsaydılar. Onlara bir dənə belə əl gezdirən olsaydı, çox yaxşı olardı. Dəhşət dərəcədə cəmaat soyulur. Bizdə bax, İçəri şəhərdə bəzi təzə açılmış dırnaq arası turistik firmalar var. Hansı ki, sırf ancaq restoranlara işləyir. Qonaqları ancaq 2 saat ekskursiya adı ilə, mən sizə deyim ki, 2 saat İçəri şəhəri ekskursiyası ola bilməz. Nəyə görə? Çünki İçəri şəhərin ekskursiya İçəri şəhərin tarixini danışmaq ən azından 3 saat, yarım, 4 saat. Onu belə qısa bir formada turistə çatdırmaq lazımdır. Biz bunu çalışırıq, eləyik. İmkanımız daxilində. Vaxt olur ki, əgər belə biraz qonaq, tarixə həvəsi çox olan qonağın, biz onun üçün bir 6 saat eləyirik ekskursiyonu. Adicə Şirvanşahlar sarayına girib danışmaq 1 saatdan çox vaxt tələb edir. Firmalar təklif edirlər 2 saat ekskursiya. 2 saatı İçəri şəhərin nə göz görsətmək olar? 22 hektarı nətər gezmək olar? 2 saatı danışa-danışa. Qız qalasının tarixini bilmirlər. Çoxsu firmalar bilmirlər. Ondan da əlavə, ən böyük bəla odur ki, taksistlərimiz başlayıb bizim indi ekskursiyayla. Aeroportdan götürən kimi başlayırlar ekskursiyonu və qız qalasını güya danışırlar tarixini. Ki güya qız özünü atıb, xan qızı olub, nəsə, ancaq rəvayəti. Heç vaxtı belə həqiqətə uyğun olmayan bir rəvayəti danışırlar. Bu bizim bədbaxtçılığımız.
Bu bizim ən böyük bədbaxtçılığımızdan biri. Bizdə bir dənə də böyük problemlərdən biri odur ki, biz məsəl üçün qonaqlarımıza danışırıq bizim mecenatlar haqqında. Bizim Neftinoy bum vaxtı ki, mecenatlar şəhəri tikiblər. Çox vaxtı bizə sual verirlər ki, onların heykəli hanı? Tağıyevdən danışırıq, Nağıyevdən danışırıq, Dadaşovdan danışırıq, İsabey Hacıyevdən, Hacınskidən danışırıq, Şəmsə Əsədullayevdən danışırıq. Soruşurlar ki, bunların bir muzeyləri, bunların bir heykəlləri haradasa var, yoxdur. Niyə qoymurlar? Axı, rəhmətli Hacı Zeynalabdin Tağıyev. Demək olar 40% Bakını, sırf Bakını deyirəm, 40%-in tikilişləri ona məxsusdur. O rəhmətliyin bir dənə balaca heykəl də qoyulmur. Niyə? Niyə Məmməd Əmin Rəsulzadə heykəl qoyulmur? Axı o bizim müstəqilliyimizin ilk yaradıcısı olur. Bayrağı o qaldı. Niyə o deyilmiş? Bu bizim böyük bir bəlamızdır. Biz özümüz özümüzə hörmət qoysaq, öz millətimizə, öz xalqımıza, öz mənəvi dəyərlərimizə, tarixi abidələrimizə hörmət eləsək, hökumət səviyyəsində. Xalq onsuz da hörmət edir, bacardığı kimi. Amma hökumət səviyyəsində bu olsa çox yaxşı olar, çox gözəl olar. Çoxsa prezidenti qınayır, mən onu qıramıram nəyə görə? Bir nəfərlə olmur. Onun yan yörəsidir günahkar. Onun yan yörəsi imkan vermiş. Yan yörəsi imkan versə, ona xalqın sözü çatsa, yəqin ki, o eləyər.